Sabunçu rayonu Pişağı qəsəbəsində 2 saylı savxozun ərazisində avtomobil qəzası baş verir. Azərqaz İctimai Birliyinin mətbuat xidmətindən verilən məlumata görə Opel markalı minik avtomobili ilə toquşan Mercedes markalı maşın yoldan çıxaraq qaz tənzimləyicisinə çırpılıb. Həm tənzimləyici, həm də qaz xətti ilə sirtmə yararsız hala düşüb. Hadisəyə görə 120 abonentin qaz təminatı müvəqqəti olaraq dayandırılıb. Hazırda bərpa işləri görülür.